gövdəsilə topu yaxşı bağladı və gözəl də bir ötürmə sol cinaha Təmkin Xəlilzadə topa yiyələnir. Cərimə meydançasına daxil olmağa çalışır, daxil olur və penalti. Zodu bir dezliyə, cərimə meydançasına daxil olmaq cəhdi, bəli açıq aşkar ayağa müdaxilə var. Burada Qismət Aliyev fitir verirsiniz, topla heç bir əlaqəsi yoxdur. Hakimin fiti səslənir, Milan Duric və top qapıdadır. Olduqca qüvvətlidir. Tirə dəyəndə təbii ki, Qəbələ azarkeşləri düşündü ki, zərbə dəqiq olmayıb, amma top içəri daxil oldu və beləcə qarşılaşmanın 18-ci dəqiqəsində zirə ayağından qaçırdı Qadze. Qadze keçir, Verni Dubu cərimə meydançasına daxil olur. Qadze qapı qarşısına türmə və qol! İkinci topu zirə Qəbələnin qapısından keçirir. Sadio iki topu keçirir. Bax, burada Elvin Camalovun səhvi, burada isə Verni Dubun səhvi. Amma bununla belə Qadze'nin də gözəl oyununu qeyd eləməliyik. Və qapı qarşısında tam nəzarətsiz qalan Donkara, demək olar ki, həmin zona bomboşdu. Heç nə eləyə bilmədi Qismət Aliyev də. Dabo, iki oyuncunun əhatəsindədir. Ürfan Abbasov zərbə vurmağa imkan axtarlar. Zərbə indirilir qapıçı və top qapıdan keçir Qəbələ 71-ci dəqiqədə. Buraxılan toplardan birinin əvəzini çıxmağa müvəffəq olur. Bəli, azlıqda oynayan Qəbələ İsrarla bir toxunuş da vardı orada. Amma zərbə qapıya dəqiq vurulduğundan bu top təbii ki Famussa Kanenin Malili futbolçunun adına yazılır. Görüşün 71-ci dəqiqəsində Qəbələ fərqi minimuma endirir.